Günümüzün ən aktual mövzularından biri olan firma dərmanlarından bəhs etmək istəyirik. Mövzu ilə bağlı araşdırmaya sorğu ilə başlayacağıq. Görəsən, insanlar firma dərmanları ilə şəfa tapacaqlarına inanırlarmı? Və ümumiyyətlə, bu haqda başqa nə düşünürlər? Arada baxıram, tərkibinə də baxıram, müddətinə də baxıram, sonra alıram. Hamısından da razıyam, firma istehsalçısından asılı olmayaraq. Baxırsın ki, rus dərmanları ilə fərqli olur, bəli. Olur, elə də olur. Olub. Yəni, firma dərmanları verib, biz də almışıq da, alıb istifadə eləmişik. Valla, deyim ki, müalicə olunubdur, ancaq yəni, 100% təsir yox. Xeyr, mən axır vaxtda gözümə dərman aldım. Gözüm əməliyyatda olub. Onun üçün dərman maraqlanmıram, ancaq keyfiyyəti dərmanlarım. Aldığım dərmanların tərkibindən belə özüm həkim oğluyam. Atamın həmişə bizə tövsiyəsi bu olub ki, dərmanlarla bağlı. Bu firma dərmanları, yəni ki, sadəcə yəni onun heç bir yəni effekti olmur. Orada yəni onun tərkibində yəni çox zəif olur. Və o həmin firma dərmanları da belədir ki, insanı digər orqanlarını yəni sıradan çıxardır. Bir orqanına yəni xeyir olanda digər orqanlarını sıradan çıxardır. Belə məsləhət görübdü görməyinə, amma özümüz gedib onun əksini almışıq da, yəni onu oxşar. Bəli, əvəz edicisini almışıq. Əsəbdən müalicə almışam, firma dərmanları yazıb, amma xeyrini də görmüşəm. Firma dərmanları yazıbdır, mən Lasiski dərmanları alınır. Bəzi firmaların həkimlərlə əməkdaşlıq etməsi xəstəxanaya getmiş hər bir azərbaycanlıya məlumdur. İnsanlar arasında dolaşan şayiələrə görə həkim ortaqlıq etdiyi firmanın dərmanını pasiyentə yazdığı təqdirdə müəyyən faizdə pul qazanmış olur. Dərmanların isə bəziləri bahalı olsa da faydası olmur. Yəni, bəzi həkimlər pula görə insan sağlamlığına təhlükə riskini artırır. Hipokrat andı bank kartına gələn məbləğin kölgəsinə düşür. Mövzu ilə bağlı yaranan əsas suallardan biri odur ki, firma dərmanlarına nəzarət varmı? Ümumiyyətlə, keyfiyyət necə yoxlanılır? Məsələ ilə bağlı Səhiyyə Nazirliyi Analitik Ekspertiza Mərkəzinin mütəxəssisi Elvin Nağıyevlə əlaqə saxladıq. Bildiyiniz kimi, dərman vasitələri ölkə ərazisindən müxtəlif idxalçı şirkətlər tərəfindən idxal olunur. Səhiyyə Nazirliyi Analitik Ekspertiza Mərkəzi olaraq ölkə ərazisinə rəsmi yollarla idxal olunan bütün dərman vasitələri tərəfimizdən yoxlanılmaqdadır. Mərkəzin mərkəzləşmiş laboratoriyasında dərman vasitələrinin normativ hüquqi aktlara cavab verməsi, o cümlədən kəmiyyət və keyfiyyət parametrlərinin analizi aparılmaqdadır. Bütün göstəricilərə müvafiq olan dərman vasitələri satış üçün dövrəyə buraxılır. Əks təqdirdə həmin dərman vasitələri satışdan kənarlaşdırılır. Qeyd edək ki, vətəndaşlar tərəfindən dərman vasitələrinin alışı zamanı hər hansı bir şübhə yarandığı təqdirdə mərkəzin qaynar xəttinə, o cümlədən Farmaz elektron səhifəsinə müraciət etmək olar. Firma dərmanlarının fəsadları barədə bir faktın şahidi olduq ki, bu preparatlar həkim və əczaçılarda susqunluq yaradır. Çünki axalatlılar mövzu ilə bağlı suallarımıza cavab vermədilər və səbəb kimi firmalarla müqavilələrin olduğunu göstərdilər. İnsanların bu mövzuda məlumatlı olması üçün tanınmış həkim, cərrah, tibb üzrə elmlər doktoru Adil Qeybullah ilə əlaqə saxladıq. Məsələ belədir. Firma dərmanı deyilən anlayış spontan ortaya çıxıb, yəni dillərə düşüb. Əslində, bu gün Azərbaycanda sovetlərdən fərqli olaraq dərman ölkəyə kommersiya firmaları tərəfindən gətirilir. Demək olar ki, yalnız psixotrop dərmanlar, narkotiklər, narkotik analgetiklərdə hansılar ki, təbabətli işlənilir, onlar dövlət xətti ilə daxil olur. Qalan dərmanları ayrı-ayrı firmalar ölkəyə gətirir, ona görə firma dərmanı anlayışı ortaya çıxır. Profesorun sözlərinə görə, ölkəyə gətirilən dərmanların keyfiyyəti ciddi yoxlanılmalıdır. Ekspert onu da əlavə edib ki, ayrı-ayrı kommersiya firmalarının gətirdiyi dərmanların keyfiyyətinin bu məsələyə bir aidiyyatı yoxdur. Sonda qeyd edək ki, müasir dövrdə dərdi verən, dərman da verər inancı ilə yaşamaq olmur. Ekspertlərin təbirincə desək, sağlamlığınıza diqqət yetirin ki, nə dərd, nə də keyfiyyətsiz dərmanla üzbəüz qalasız. Fənarə Əsəd, Elşən Abüzərov, APA TV.